Dostlar, bugün size növbəti obyektimizi göstermek istedim. Burada hem radiator, hem istedilen döşəmə var. Bu bizim mətbəx hissəmizdir ve burada bizde adı olacak. Üzerinde ya masa olacak, ya soba olacak, fark etmir. Orada isti soyuq suyumuz ve kanalizasiyamız var. Burada Teymur abi var. Orada radiatorumuz var, diğer otağda radiatorumuz var ve ümumiyyətlə 2 adet dəsmal qurudanımız var. Ya bak, biri buradadır, o isə də trapımız, duş da orada ve bu da her şey demek olar ki divar üstüdür. Bura bizim mərkəzi isti soyuq su kollektorumuzdur, o gördüyümüz kimi soyuq sudur. O isə də bizdə hidrozərbə amortizatoru olacaq ama hal-hazırda manometredir ve 4 atmosfer sınav təzyiqi var. Yani bu şebekeden gelen təzyiqidir. Tam kifayet edilir yoxlamağa. Maksimum 5'də yoxlayabilirsiniz. Çünkü bütün armaturlar maksimal olarak 5 atmosfere hesablanır. Bu bizim isti suyumuzdur. Bu ise resirkulasiya kollektorumuzdur. Bu ise de çamaşırxanadır. Yani şaxt oradandır, kanalizasiya daxil olur ve bu şekilde paylanır. Orada paltar yuyan, paltar qurudan ve paltar yuyan için su çıxışımız var. Dəhliz, yani her yerde XPS'dir. Buradan kommunikasiyalar keçdiyinə göre açıq kalır bir şey. Yani izolasiya yoxdur ve birbaşa borulara bağlanmışım. Esas maraqlı məsələdən danışım sizə. Bu bizim istedilen döşəmə sisteminin demeli kollektordur ve geri dönüşte bizde RTL klapınlar var, Rusiya istehsalı. O istiliyi bu futulka vasitəsilə hissederek yani axını ya azaldır ya tamamıyla bağlayır. Bu niye göre belə eləmişik? Otaq termostatlarını koysaydık daha baha başa gelirdi ve daha çok sistem çətinləşərdi, ama biz bunun her konturumuza ayrıca bir RTL klapımız var ve bu RTL klapının vasitəsilə biz her bir konturu ayrı alıqda idare edebilecek. Heç bir karıştırıcı ihtiyacı yoxdur. Radiator sistemine gedən istilik burada gelecek ve bunlar vasitəsilə biz istiliyi tənzimləyəcəyik. İstər misal üçün hamam otağını, istər dəhlizini fərq etmir. Bütün konturlarımızın üstünə RTL klap. Burada bizim dəsmal qurudan, unitaz ve duş. Keçək eyvana. Haçansa buranı da deməli cam balkonla bağlayacaklar veya diğer başka bir sistemle. Ya burada ev yiyəsin kabineti olacak. Ona göre de burada iki kontur ayrı ayrılıqda tənzimlənə bilən istidilən döşəmə sistemimiz var. Bak, görə bilərsiniz. Yani çünkü bu bölünəcək ortadan. Ora ola bilər ki işlənməsin, ama bura işlənsin. Ve bunların tənzimləməsi de bu şekilde baş verir. Bak, görürsünüz buradan geri dönüşdür, gedişdir. Yani padaça, abratka. Bunlar sadece gelir, borular ve kollektorlara birleşir. Bak, bu bizim abratkamızdır. Bu ise padaçamız. Ve istidilən döşəmə boruları da birbaşa onlara bağlanır. Bu daha güzel ve daha rahat həll yoludur. Biz sadece istidilən döşəmənin geri dönüş xəttinde RTL klapını koymuşuq. Buradan tənzimləmə apararaq istidilən döşəmənin temperaturunu aşağı sala biləcəyik. Bu sistemlerden istifadə etdikdə mütləq bir şey nəzərə almalısınız ki, sizin borularınız mütləq PEX olmalıdır. PERT heç cür istifadə eləmək olmaz. Niyə görə? Çünki PEX boruları maksimal iş temperaturu 60 dərəcədir. PERT borularının daha doğrusu. PEX'dən isə 95. Bu sistemi qurduqda biz qazanda, kombidə verdiyimiz temperatur 60, 70, 80 birbaşa borunun içine gedəcək və PERT borusu zədələnə bilər. Yəni istismar müddəti qısala bilər. Ona görə də bu cür RTL klapınları qoyanda mütləq borumuz PEX olmalıdır. Qazan rolunda burada bizdə istilik generatoru rolunda Wisman Vitadens 100 modelidir, səhv eləmirəmsə, adı belədir.
Bu kondens tipli, Türk dilinde ise yoğuşmalı kazandı. Çok keyfiyyatlı bir şeydi, Alman malıdı. Rəngin kamera verebilmeyecek. Parlak rəngi var ve smart tətbiqi var. Yani mobil telefonunuza yükleyerek kazanı uzaqdan idare edebilirsiniz. Wi-Fi işareti görürsünüz. Daha qənaətçil ve çok keyfiyyatlı bir şeydi. Alt sesine baksanız, hatta gaz klapanında mislendi. Sonra orada bir maraqlı bir şey yoktu. Giriş, filtr, təzyiq, reduktoru, bir dənə hidrozərbə, amortizator, zünger və filtr, bypassı vs. Və bir də videonun sonunda bir şey demək istəyirəm. Bugün Instagram səhifələrinin birində farklı izolasiya haqqında video gördüm. Rəy yazdım, məni orada blokladılar. Yəni farklı izolasiya deyil. Bu sadəcə əlavə köməkçi bir vasitədir. Bax, haradan göstərim sizə. Uşaqlar divara qatlayıblar artıq. Görürsünüz, burada XPS var. Biz bunu sadəcə suyun alt qata keçməməsi üçün edirik və üstündə xətlər var. Borların düzgün aparılması üçün tətbiq edirik. Falqa heç bir halda izolasiya deyil. Bunu videoların birində çəkəcəm bu yaxınlarda və onların istilik keçirmə qabiliyyətlərini çəkib sizə göstərəcəm. İşimiz xoşunuza gəldisə, like-larınızı əsirgəməyin. Və kanala abunə olmamışsınızsa, bunu eləməyin vaxtı gəlib çatdı. Özünüzə yaxşı baxın, yoxdur qoy qalın.